Son günlər mövcud karantin rejimi qaydalarının ölkəmizdə əhali tərəfindən kütləvi surətdə pozulması ölkənin bir sıra bölgələrində sanitar epidemioloji vəziyyətə ciddi təsir göstərmiş, virusa yoluxanların sayı artmışdır. COVID-19 virusunun yayılma sürətinin azaldılması, eləcə də onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədilə xüsusi karantin rejiminin müəyyən günlərdə sərtləşdirilməsi qərara alınmışdır. Bununla əlaqədar olaraq 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 06-00-a qədər Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda ictimai nəqliyyatın və avtomobillərin hərəkəti dayandırılacaqdır.